Vətən müharibəsi qazisiyim. Başımdan, çinimdən, qısamdan çox sağlı çox qəlpə yara salmışam. 22 dənə qəlpə gəzdirəm. Sosial müdafiə nazirliyimə 50 təyinatım vermirlər. Köməkli eləmirlər. Heç bir dərman, Allahın bir çörəklə bir dərmanını bizə sınağa çəkirlər. Çörəklə bizi sınağa çəkirlər. Qısam işləmir, qısam sağ qalmış sümüyüm təmin püskündədir. Əməliyyat olunmasıdır, pul istəyirlər. Heç kim eləmir, yardım eləmirlər, kömək eləmirlər. Nağaraq dərdimizi kimə deyək, cənab prezidentə ərizə yazmışıq. Sosial müdafiə nazirliyinə rəsmi ərizə yazmışıq. Qeydiyyatda da var. Bizə heç kim köməkli eləmir. Mənim bütün sənədlərim var. Başdan danışım, hərbi... En salih hərbi hissədə xidmət edirdim, həmrə taburunda. Getdik, döyüşdük, başımdan yaralandım, çinimdən yaralandım, qulağım partladı, sağ qıçam, sağ budum, sağ baldım, topuğum, çor qəlpə yara salmışam. Qulağım partlayıbdır, məni hərbi həkim komissiyası volt eləyibdir, işdən çıxardıbdır. Amma indi də mən 50 təyinatım 2 dəfə imtina veriblər. Niyə? Səbəb nədir? Yaxşı, mən ölməliyəm majinlə. Nətər eləyək? Murov yüksəkliyini biz ələ keçirmişik birinci səfər. Yaralanmışıq da 81 şəhid bir vermişik, 31 şəhid bir vermişik. Belə olmaz, biz ölüyə sürünürük. Bizi çörəklə, dərmanla sınav, heç bir Allahın bir dərmanını icra başçısı alıb gətirir. İcradan anamı işdən çıxartdılar. İcra kimi Samuqran Ali Qocayev anamı işdən çıxartdırdı. Zeynal Nağdəliyev cənab prezidentin mavini, cənab prezidentə şikayət eləmiş, cənab prezidentin mavini Zeynal Nağdəliyev dedi, ananızı işdən təmin olunacaq, işdən çıxartdılar, indi də işə qoymurlar. Deyirlər, gedin dilənin, başçı Ali Qocayev bütün hər yer çəpəriyib, bir dənə özlərini işləyib. Biz də insanıq da, biz də vətən evladıyıq. Heç nə demirəm, bir dənə qəlpə çıxart bədənimdən, başımdakı qəlpənin birini çıxart, ya işə qaytar, ya bir nə bilim, nəsə eləyin də, bax, bu sağ qısam, bərbat vəziyyətlərdir. Travmatologiya institutunun baş direktoru mənə icazə vermədi əməliyyatıma, qısamın əməliyyatına. Damarların arasında 22 dənə qəlpə var, mən insanam, yaşayamıram evcimə. Hadi evdə acından ölüb, bizi çörəklə, dərmanla sınağa çəkirlər. Allahın dərmanını çox gördülər bizə. Heç kim dərman vermir, malicə eləmir, heç kim heç nə eləmək istəmir. Biz kimiyik, biz tullantı olub getmişik biz. Elə bil, biz, nə bilim, heç kim baxmır. Nağarım, gev qıçam kəsir, mən işləyəmirəm də, hasadayam, gev qıçam əməliyyət elə, başımdakı qəlpəni çıxar, psixoloji dəstək olun. 80 manatlıq meyvə alıb satmışdım, Samuqran polis leytanı Tələddin gəldi, vurdu. Qolumu qısam dağıtdı, tibbi ekspertizadan keçmişəm, Samuq prokurorluğu baxmır. Yani hansın deyəsən, Samuq rayonunda yaşayış dayanıqdır. Ancaq özləri özlərini işləyirlər. Maddi təminatınızı necə edirsiniz? Maddi təminatı dilənirəm, cəmat fitrə verir mənə, fitrə verirlər, sadıqa verirlər bizə. Nətər deyim, dərdimizi kimə deyək, ölkə başçısından neçə dəfə Allah canını sağ eləsin. Bir dəfə əmir verdi, getdik, döyüşdük. Bir dəfə də əmir versin ki, bu qaziləri incitməsinə, də əlliyini versinə. Biz nəyə istəyirik? Bizi niyə bax bunlarla üzrə qoyurlar ki? Niyə? Səbəb nədir? Qəbulda baxacaqlar ki, qardaş, qəbula keçməklə deyil, qəbula keçməyə, elə burdan bir dənə taksiyə qoysunlar, yüzsə qoysunlar, bir dənə aparsınlar, başımdan yaxıçamdan bir dənə dəmir çıxarsınlar mənə. Bir dənə dəmir çıxarsınlar ki, sahib psixoloji dəstək oldu. İşinlə bağlı da, ben verin hamısını, gəl bari, gəl zəni tək. Kömək edin. Qurana and olsun, intihar edəcəm. Allaha and olsun, bu öz boğazımı, bu boğazımı. Boğazımı bax burada çıxıracam. Qurana and olsun mənə 50 verməsələr. Bax bu boğazımı sağa soxacam bax burdan. Sağa soxacam burdan. Çıxıracam boğazımı. Cənab başım, keçək qəbula gəl. Yol verin, zəhmət olmasa yol verin. Mən ölkə başçısından yenə xahiş edirəm. Bax yenə gecdir. Bizə baxsınlar da bizə xahiş edirik biz. Artıq dərəcədə. Bizim niyə millət dövlətlə üz-üzə qoyurlar? Niyə? Səbəb nədir? Bir dərmanı, bir çörəyi bizə çox görürlər bunlar. Biz milyonçu olmaq istəmirik, milyardımız olmayacaq bizim. Biz bir dənə bir çörəyə çək dolanır, bir dolanışıqa görə biz bu vəziyyətdəyik. Gəl, qardaşım, gəl, qardaşım, gəl, inşallah, gəl, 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 bizə bir yardım göstərsinlər də, bizə bir yardım göstərsinlər. Gəl işinə bağlı kömək eləyiz. Bizə bir yardım eləsinlər də, yaxşı, biz nə qaraq, nətər eləyək, haqqımızı kimlərin istəyək, cənab prezidentə deyirik. Hörmətli Salih Babayev deyirik, bax indi də deyirəm, üzümü tutub deyirəm, köməkli eləyin. Pis vəziyyətdəyəm, başımda qəlpə var, bir tərəm işləmir, müflis vəziyyətindəyik, hər yerə borcumuz var. Özümüzdən səviyyəli, səviyyəsiz, hər kəsə borcumuz var, biz yaşaya bilmirik də.